Belediye Allah kamanlı. Hücum devam ediyor indi. Verir zərbəsi ve gol hesabçılır. Alexey Kaşuk. Elə maçın əvvəlində 3-cü dəqiqədə hesabı açır. Erkən gol bəli. Alexey Kaşuk. Azərbaycan Premier Liqasında 16 golla oynayan və son 3 oyunu golsuz tərk eləməyən 22 yaşlı Ukraynalı futbolçu maçın 3-cü dəqiqəsində Qara Qartalın qapısına yol tapır. Erkən gol oldu sabah Beşiktaş maçında. Bax belə bir, bəlkə də çoxları bu başlanğıcı gözləmirdilər. Əlbəttə, biz Kaşukun Azərbaycan çempionatında da belə qollarını görməyə alışmışıq. Çox texnikalı bir futbolçu. Burada hətta rəqiblə toqquşdu, bir yıxıla da bilərdi. Müvazinətini itirmədi və ayaq üstə qaldı. Daha sonra isə belə bir zərbə ilə mərt qonorqudan məyus edir. Sabah 1-0 hesabı ilə önə keçir. Qolla başladıq və ümid edirik ki, bu qolların davamı hələ gələcək. Yəqin Beşiktaş üçün də gözlənilməz oldu belə bir gol buraxmaq. Bəli, soyuqdu çox demək olar. Erkən bir gol, komandamızın qurduğu hücum və bu epizodda zərbə